Bəziləri onu şeytanın elçisi, digərləri isə tanrı vergisi olan yazıcı adlandırır. Gənclikdə düşdüyü depressiyalarla mübarizə aparmaq üçün, ömrünün sonunda isə fiziki ağrılarını unutmaq üçün morfin istifadəçisi oldu. Üçüncü zövcəsi Yelena yüksək rütbəli əri hərbiçi Şulovskini və iki övladını atıb xəstə və kasıb yazıcı ilə yaşamağa razılaşdı. İl ərzində yazdığı və onun əsas missiyası adlandırılan əsərini ölümündən bir ay əvvəl bitirə bildi. Stalinə şəxsən Sovet İttifaqını tərk etmək haqqında istəyini bəyan etdi və buna baxmayaraq repressiya qurbanı olmadı. Atası ilə eyni xəstəlikdən və eyni yaşda vəfat etdi. Şeytanı, tanrını, iki paralel dünyanı bir yerə gətirən Mystic Master və Margarita romanını bugünə kimi səhnədə və ekranda canlandıran aktorlar əsərdə adı çəkilən səbəblərdən faciəli şəkildə dünyasını dəyişir. Sovet İttifaqının eybəcərliklərini təsvir edə bilmək üçün həkimlik ixtisasını yazıçılığa dəyişən və buna görə məşəqqətli və qısa həyat sürən Mikhail Afanasyeviç Bulgakov. Videonun davamına baxmazdan əvvəl, lütfən kanalıma abunə olmağı unutmayın. Kiyevdə Dini Gimnaziyanın dosenti Anatoli Bulgakovun və Qızlar Gimnaziyasının müəllimi Varvar Pakrovskayanın ailəsində anadan olub. Uşaq yaşlarından mütaliəni çox sevdiyinə və hətta 7 yaşında ilk hekayesini yazdığına baxmayaraq həkim olmağa qərar verib və Tibb Universitetini 1916-cı ildə əla qiymətlərlə bitirib. Həkim kimi fəaliyyətini Morfi, Köpək Ürəyi və Gənc Həkimin Məktubları əsərlərində təsvir edib. Gənc yaşlarında Bulgakov morfi qəbul etməyə başlayır və bu narkotikin təsiri altında bir neçə məşhur əsərini yaradır. Az sonra isə gənc yazıcı bu asıllıqdan xilas olur. 1921-ci ildə Moskvaya köçən Mikhail Afanasyeviç güclü ədəbi fəaliyyətə başlayır. Bulgakov şünaslar əmindilər ki, Çar Rusiyasının Sovet hakimiyyəti ilə əvəz olunması faktı onun yazıçılıq fəaliyyətinə başlamasının əsas səbəbidir. Belə ki, Çar Rusiyasının dağılması ilə Bulgakovun mənsub olduğu dünya da tamamilə yox olur. Yeni həyata o ölənə qədər öyrəşə bilmir. Yaşamağa məcbur olduğu yad mühitdən isə onu yalnız yaradıcılığı xilas edirdi. Qarışıq sürətli, fəlsəfi və sətiraltı məna daşıyan əsərləri təbii ki, Sovet hakimiyyəti tərəfindən bir mənalı qarşılanmırdı. Bulgakovun bütün piyesləri səhnədən çıxarılır. Onu heç yerdə dərc etmirlər və nəticədə yazıcı miskin həyat tərzi sürür. Həyatından bezmiş sənətkar nəhayət ki, 1930-cu ildə Yosif Stalinə ölkəni tərk etməyinə izin verməsi xahişi ilə müraciət edir. Stalin Bulgakova zəng vurur və sərt şəkildə deyir, biz sizi o qədər bezdirmişik ki, ölkədən getmək istəyirsiniz. Bulgakov Stalinə, yox yoldaş Stalin, nəticədə mən anladım ki, Sovet yazıçısı başqa ölkədə yaşaya bilməz, deyib öz sözlərindən qaçır. Sonra verdiyi cavabdan peşman olsa da, həbs olunacağını düşünür. Ətrafındakı bir çox ziyalılar güllələnsə, sürgünə göndərilsə də, Bulgakova öz əcəli ilə ölmək nəsib olur.
3 dəfə ailəli olmuş Bulqakov ömrünün son 8 ilini 3-cü zövcəsi Yelena ilə yaşamışdı. Və nədənsə yazıçının həyatının məhz bu mərhələsinin magiya və mistika ilə dolu olduğu deyilir. Bulqakovla tanışlığı zamanı Yelena yüksək rütbəli Rus hərbiçisi Şulovski ilə nikahda idi. Yazıçı ilə tanışlıqdan bir az sonra qadın zəngin həyatını və iki övladını atıb, kasıb, xəstəlikdən əziyyət çəkən və hətta ağrılarını ovutmaq məqsədi ilə morfindən istifadə edən Mikhail Afanasyeviçlə həyat qurur. Şayələrə görə Yelena fövqəladə gücə malik idi və Bulqakovu repressiyadan da bu imkanları sayəsində qurtara bilmişdi. 1928-ci ildə Bulqakov bugünə kimi din xadimləri və elm adamları tərəfindən analiz olunan Master və Margarita əsərini yazmağa başlayır. Yazıcı əsərin birinci nüsxəsini yandırır. Adını bir neçə dəfə dəyişir. 1932-ci ildə Yelena ilə qarşılaşandan sonra isə qadının təkidi və köməyi ilə yenidən əsəri yazmağa başlayır. Və artıq romanın əsasına Yelena ilə özünün sevgi hekayətini qoyur. Əsərdə də qadın Yelena kimi yüksək rütbəli həyat yoldaşını və zəngin həyatını atıb, kasıb və xəstə yazıcı ilə həyat qurur. Margarita yazıcının bütün istirablarını görüşərək, onun xilası naminə şeytanla saziş bağlayır. 12 il ərzində yazılan Master və Margaritanı Bulqakov artıq ağır xəstə ikən bitirir və bir aydan sonra 48 yaşında böyrək çatışmazlığından atası Afanasi ilə eyni xəstəlikdən və eyni yaşda vəfat edir. İlk dəfə yazıçının ölümündən 26 il sonra nəşr olunan Master və Margarita əsəri Bulqakova dünya şöhrəti gətirir. Əsər həqiqətən də ilk oxunuşdan tam anlaşılmayan ağır qarışıq sujetə malikdir. Bu əsəri səhnədə və ekranda canlandıranların çoxunun sonu da faciəli və vaxtsız ölümlə nəticələnir. Sonuncu dəfə əsər 2005-ci ildə rejissor Bartko tərəfindən ekranlaşdırılıb. Filmin çəkilişlərindən sonra filmdə yer almış aktyorlar faciəli şəkildə bir-birinin ardınca dünyasını dəyişib. Ponti Pilat obrazını yaratmış Kirill Lavrov 2007-ci ildə leykemiyadan, Fagot Karoviev obrazını canlandırmış Aleksandr Abdulov 2008-ci ildə ciyər sarkomasından, Alayizi Makartıcı səsləndirən aktyor Andrey Talubeyev 2008-ci ildə digər onkoloji diaqnozda vəfat ediblər. İvan Bizdomny, 36 yaşlı aktyor Vladislav Galkinin cəsədi 2010-cu ildə yaşadığı evdə tapılıb. Ponti Pilatın katibi, aktyor Stanislav Sakalov keçirdiyi əməliyyatdan sonra sepsisdən vəfat edib. Mənzil idarəsinin rəisi aktyor Valeri Zalatuhin isə beyin xərçəngindən dünyasını dəyişib. Varietenin maliyyə direktoru aktyor İlya Aleynikov 65 yaşında onkologiyadan vəfat edib. Bir çoxları Master və Margaritanın qara qüvvələr və şeytan əməlləri ilə birbaşa bağlı olduğuna inanır. Lakin Bulqakovun içində olduğu cəhənnəm Sovet rejiminin repressiya dövrü idi. Əsərdəki məşhur iblisin təşkil etdiyi ziyafət səhnəsinə kimi bütün məqamlar məhz o reallığın təcəssümüdür.